Yaşıl çay ekstraktının və fiziki məşğələlərin kombinasiyası qaraciyər pillənməsi kimi ağır xəstəliyin fəsadlarının 75%-ni aradan qaldırır. Medical Express xəbər verir ki, bu nəticələr sıçanlar üzərində aparılan tədqiqatlar sayəsində əldə edilib. Tədqiqatlar zamanı bir qrup sıçanlara 16 həftə ərzində yağlarla zəngin qıda veriblər. Bundan əlavə bu sıçanlar yaşıl çay ekstraktı ilə qıdalanaraq mütəmadi olaraq xüsusi idman təkərində qaçıblar. Digər qrup isə yalnız yağlı qıda alıb. Tədqiqatın sonunda ikinci qrupla müqayisədə birinci qruptakı sıçanların qaraciyərində 4 dəfə daha az lipid ehtiyatlarının olması müəyyən edilib. Beləliklə, yaşıl çay içməklə məşq etməyin qaraciyər pillənməsinə qarşı səmərəli mübarizə metodu ola biləcəyi təsbit edilib.